Moskvada üç tərəfli bir görüş keçirildi. Bu görüşdə Azərbaycan qazancı nədir və necə dəyərləndirirsiniz? Bu görüşdə Azərbaycanın nəsə xüsusi əldə elədiyini düşünmürəm. Burada daha çox Rusiyanın qazancılı çıxdığını qeyd eləmək olar. Çünki Rusiya onun nəzarəti altında regionda kommunikasiyaların bərpasına nail oldu. Və burada iqtisadi kommunikasiya məsələlərinə daha çox Rusiyanın siyasi üstünlüklər əldə elədiyinin şahidi oldu. Yəni Rusiya bütün dünyaya göstərdi ki, regionda söz sahibi odur, hegemon güc odur və istədiyi vaxtı Ermənistan və Azərbaycanı belə ki, müharibəyə sürükləyə bilər, istədiyi vaxtı da bu ölkələri sülh çətiri altında birləşdirə bilər. Və bu baxımdan da, yəni bu Rusiyanın dünya güclərinə bir hegemonluq mesajı idi, mən düşünürəm ki, yəni Cənubi Qafqazların artıq tamamilə Rusiyanın nəzarəti keçməsi mesajı idi. Bu baxımdan bu görüşdə daha çox qazanan Rusiya oldu. Gördük ki, Ermənistan da narazıdır, erməni tərəfdə narazıdır. Azərbaycan öz narazılığını ifadə eləməsə də hər halda açıq şəkildə, amma biz onu da görürük ki, Azərbaycan burada qazandığı bir şey yoxdur. Bizim ən əsas istəyimiz olan Azərbaycan jurisdiksiyasının, Azərbaycan dövlətinin suverenliyinin Dağlıq Qarabağ ərazisində, Xankəndində, Xocalıda, digər şəhərlərdə, Xocavənddə, Əsgəranda və digər şəhərlərdə bizim suverenliyimizin bərpa olunması məsələsi öz həllini tapmayıb. Bu məsələ həllini tapmayana qədər biz Azərbaycanın hansısa irəliləyişlərindən danışa bilmərik. Türkiyə niyə masada yox idi? Türkiyə masada olmamanın səbəbi yəqin ki, Rusiya buna etiraz edibdir. Yəni, hər halda bu məsələdə söz sahibi olan Rusiyadır. Bu, Azərbaycanın da istəyinə bağlı olan məsələ deyil. Aydındır ki, Azərbaycan istəyir, Türkiyə burada olsun, Ermənistan istəmir. Deməli, burada yekun sözü artıq Rusiya deməlidir. Rusiya da təbii ki, özünə rəqib olan bir gücün, böyük bir dövlətin, NATO üzvü olan bir gücün regiona gəlməyini istəmir. Buna çox qısqanclıqla yanaşır. Və elə Moskva görüşünün əsas məqsədlərindən biri də o idi ki, göstərmək ki, bu regionda söz sahibi Türkiyə yox, məhz Rusiyadır. Proseslər Madrid prinsipinə uyğun gedir və ola bilərmi ki, qarşıdakı müddət ərzində biz artıq Qarabağın statusu məsələsini də masada görək? Madrid, deyəndə ki, yəni proseslər Kazan görüşləri olubdur, Madrid görüşləri, müəyyən prinsiplər. Lavrov planı belə deyək, əsasında faktiki, yəni baş tutdu. Status məsələsi istisna olmaqla qalan digər ətraf rayonların boşaldılması, kommunikasiyaların bərpası və s. Bunlar Lavrov planında öz əksini tapmışdı. Bizim status məsələsi əlbəttə ki, hər zaman Azərbaycan üçün bizim başımız üzərində Damokl qılıncı kimi, bir təhlükə kimi qalacaqdır. Biz gördük ki, Putin də çıxışlarında bu məsələni dilə gətirdi. Hərçənd Azərbaycan prezidenti demişdi ki, status olmayacaq. Amma Putin status məsələsinə özünü ənənəvi illik konferansında o məsələ ilə bağlı fikirlərini bildirdi. Moskva görüşündə görünür ki, hələ status məsələsi müzakirə olunmayıb, çünki biz Paşinyanın o narazılığından ki, status qalmalıdır, Minsk qrupu, ATT-in Minsk qrupuna çərçivəsində yenə də danışıqlar davam etdirilməlidir və s. Görünür ki, hələ Rusiya status məsələsini Azərbaycanın qarşısında qoymur. Çünki bu, indi Rusiya Azərbaycana nüfuz eləməyə çalışır. O, Ermənistanın əldə elədiyini eləyibdir. Ermənistanda onun hərbi bazası var, Ermənistan Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı və Avrasiya İqtisadi Birliyinin üzvüdür. Yəni, Rusiya Ermənistanını tamamilə nəzarətə alıb. Hərçənd Paşinyan indi istəyir ki, bu qaydaları pozsun və Ermənistanı Rusiyanın təsirindən çıxartsın. Amma Rusiya bugün Ermənistanda nüfuzu çox böyükdür və öz təsirini saxlayır. Rusiya Azərbaycanı istəyir ki, müdaxilə eləyib. Azərbaycanı da Ermənistan gününə salsın, Ermənistan kimi öz nəzarətinə alsın, Ermənistan kimi kollektiv təhlükəsizliyə və Avrasiya İqtisadi Birliyinə bizi üzv qəbul eləsin, burada özünün hərbi bazasını yaratsın. Yəni, Rusiyanın Azərbaycanın gözləntiləri çoxdur. Ona görə də o bugün Azərbaycanla da hesablaşmağa məcburdur ki, Azərbaycanın bu güzəşləri qopartsın, onu öz təşkilatlarını üzv eləsin. Ona görə də hələ ki, status məsələsini gündəmə gətirmir. Yəqin ki, Azərbaycan Rusiyanın bu təkliflərinə razı olarsa, yəni Azərbaycan ərazisində hərbi baza yaradılarsa, Azərbaycan Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatına və Avrasiya İqtisadi Birliyinə, Rusiyanın yəni hərbi iqtisadi təşkilatlarına üzv qəbul olmağa razı olarsa, status məsələsi ola bilər ki, gündəmdən çıxsın uzun müddət və ya bəlkə həmişəlik.
Yəni Rusiya üçün orada Qarabağda ermənilərin statüsü vermək nəyə lazımdır ki, əgər Azərbaycanda, Ermənistanda, Dağlıq Qarabağ daxil, hamısı Rusiyanın təsir dairəsinə daxil olacaqsa, status məsələsi artıq öz əhəmiyyətini itirir. Yox, Azərbaycan müqavimət göstərərsə, bu adını çəkdiyimiz təşkilatlara daxil olmağa imtina eləyərsə, 4 il yarımdan sonra Rusiya qoşunlarının buradan çıxarılmasını istəyərsə, Türkiyənin burada hərbi bazasını yaratmaq istəyərsə, NATO-ya üzvlük məsələsi, qərbə inteqrasiya məsələlərini Azərbaycan gündəmə gətirərsə, Rusiyanın əleyhinə olaraq, təbii ki, Rusiya da dərhal Azərbaycana qarşı bu status məsələsini bir təzyiq vasitəsi kimi gündəmə gətirəcək. Yəni buna heç bir şübhəmiz olmasın, bu qaçılmazdır. Bir çox siyasilər qeyd edirlər ki, bu görüşlərin baş tutmasına baxmayaraq, 3-cü Qarabağ savaşı başlayacaq yaxın müddət ərzində. Bu nə dərəcədə realdır bu fikirlər sizcə? Bu fikirlər əlbəttə ki, hər zaman reallaşa bilər o baxımdan ki, yenə deyirəm, əgər Azərbaycan Rusiyanın oyun qaydalarını pozmağa çalışsa, Rusiyanın burada güclənmək, hegemonluq iddialarına qarşı hansısa müqavimət göstərsə, güclü bir şəkildə Türkiyə ilə birləşib və yaxud da Qərblə, o zaman təbii ki, Rusiya Azərbaycanın məsələdə status məsələsini, oradakı erməniləri silahlandırıb yenidən Azərbaycana qarşı, biz bunu Hadrut nümunəsində gördük, Xocavənddə gördük ki, yəni erməniləri orada silahlandırıb terror, partizan adı altında terrorçi erməni qruplaşmalarını əlbəttə Azərbaycana qarşı istifadə eləyə bilər və Azərbaycan da ona cavab verəcək və bu da bəlkə gələcəkdə gətirib müharibə ilə çıxara bilər. Yəni bu nə qədər ki Qarabağ münaqişəsi bilirsiniz öz həllini tam ədalətli şəkildə tapmayıb, müharibə ehtimalı hər zaman var. Müharibə o vaxt olmazdı ki, erməni qoşunları Azərbaycan ərazisində tamamilə süpürüb atlardı Ermənistana, Azərbaycan Ermənistanın dövlət sərhədində demarkasiya olardı. Qarabağdakı ermənilər Azərbaycan vətəndaşlığını qəbul edərdi, istəməyəndə çıxıb gedərdi, yol açıqdı. Xankəndində, mərkəzində Qarabağın Azərbaycan bayrağı dalğalanırdısa, Azərbaycanda Rus qoşunları olmazdısa, bəli, bu zaman biz yəni ədalətli sülhdən danışa bilərdik. Amma bugün bunların heç biri yoxdur, ona görə də müharibə ehtimalı hər zaman qalır. Və bu görüşlər ərəfəsində istər Ermənistan Xarici İşlər Naziri Xankəndə səfər etdi və Ermənistan Parlamentinin iki deputatı səfər etdi Xankəndə və separatçı rejimin nümayəndələri ilə görüşdülər hər ikisi. Hər iki görüşdə görüş oldu. Sizin fikrinizcə bu görüşlərə Azərbaycan, yəni bu sərhəd pozmaya, bu təxribatlara Azərbaycan tərəfi necə cavab verməlidir? Azərbaycan əlbəttə buna daha sərt cavab verməlidir. Amma bizdə ancaq ən yaxşı halda Xarici İşlər Nazirliyinin bəyanatlarıyla kifayətlənirlər. Yəni, o da ki, neçə illərdə elə o bəyanat verilir o nazirlik, elə biz görürük, heç bir də əhəmiyyəti yoxdur, heç bir effektiv bir təsiri yoxdur. Sadəcə olaraq bu diplomatik bir protokol qaydalarına uyğun olaraq bəyanat verirlər. Bundan o yana heç bir iş görünmür. Əksinə, əlbəttə ki, o Azərbaycana qeyri-qanuni səfər ediblərsə, onlara qarşı sərt tədbirlər görülməlidir. Ona artıq dövlət fikirləşməlidir ki, özünə hörmət edən dövlət mənim ərazimdə düşmən ölkənin vəzifəli, ali vəzifəli şəxsləri nə gəzir və mən buna niyə səssiz qalırım? Niyə mən bunun qarşısını ala bilmirəm? Buna dövlət özünə sual verməlidir ki, dünyada özünə hörmət edən bir dövlətin dövlətə qarşı bu münasibət, belə münasibət göstərə bilərlər, bilməzlər. Ona görə hər şey aşkar, ortadadır. Təbii ki, vətəndaşlar etirazını bildirir, amma söz dövlətindir. O da nəyə görə buna imtina eləyir, nəyə görə bu məsələlərə görməzdən gəlir. Bizim bilib-bilmədiyimiz ola bilər ki, səbəblər var. Amma məsələn, mən buna razı deyiləm ki, Ermənistanın o şəxslər gəlir Azərbaycan ərazisində, bizə saymazlıq göstərirlər, hörmətsizlik göstərirlər. Bunun qarşısı bir alınmalıdır, kəsərli cavab verilməlidir buna.